Salam, biz bugün Gəncədəyik və buradakı Art Garden'ın fəaliyyətlərini işıqlandırırıq. Hazırda bizim qonaqlarımız bu məkanın yaradıcılardır. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən İsmail, mən emalatxana hissəsindən məşğulam. Musa Məmmədov. Mən daha çox finans və logistik işlərə baxıram. Mən Kəfəz. Belə deyək, Xoyski kafenin menedjerliyi işləmişəm. Amma ümumiyyətlə, belə Art Garden qurucularından yəni, 3-4 nəfər onlardan biri də mənim. Mən istəyirəm sizə danışaq, siz Art Garden nədir ümumiyyətlə, nə vaxt yaranıb, necə olub yaranıb və kimlər siz yəni bu məkanı yaradıb? Art Garden belə yaranıb ki, haradasa 2018-ci ildə mən onda təzə başlamışdım, başqa bir yerdə işləyirdim, barista işləyirdim. Sonra Təhminə Quliyeva var, onunla tanış oldum. Hal-hazırda indi aramızda yoxdur. Sonra Murad Nəbiyev, onunla tanış oldum. Bunların bir ideyaları olubdur ki, şəhərdə bir incəsənət və art center belə bir şey formalaşdırmaq. Əvvəl bütün həvəskar insanların əl işləri gəlirdi, rəsimlər, tablolar. Mən də bir-iki həvəskar işimi vermişdim ora. Belə biraz artıq bu biraz diqqət çəlməyə başladı. Diqqət çəlməyə başlayandan sonra biz dostlarımızla daha çox artıq təmasda olmağa başladıq. Murad Günlə, Təhminə Günlə. Təhminə bizim belə deyək, əsas o rəssamlıq idi, rəssamlıq işini o gördüm. Murad da ümumi kreativ dizayn ondan sonra işin irəlilənməsi üçün də bizə ideyalar falan verirdi. Ondan sonra dostum Musanı da dəvət elədim ki, bəs mən hələ onda qarışmamışdım. Yəni, mən çox girməmişdim. Musa, məsəl üçün, baxdı, xoşuna gəldi, diqqətini çəkdi. Ondan sonra başladılar. Ondan sonra bir qohumun vasitəsilə İsmaili tapdım. Dedi ki, bəs bir nəfər var bizdə, qəşə əl işləri var. İsmailin əl işlərinə baxdığım mücrü və s. çox yaxşı da bir diqqətli işləyir. Dedim, heç nə, gəlin. Gəldilər. Biz ilk orada bir yarmark elədik Arqarında. Yadına gəlirsə gəlir. İsmail öz işlərini gətirdi. Belə. Axırda mən nə vaxt qoşuldum komandaya tam olaraq. Mən komandaya tam olaraq onda qoşuldum ki, biz artıq kofe satmağı fikirləşəndə mən də komandaya qoşuldum, dedim, mənliyə artıq bir iş var burada. Məqsədimiz o idi ki, nəyin ki Gəncədə, regionda bir incəsənət mərkəzi yaratmaq. Kimsə tutaq ki, işlərini göstərmək istəyir, rəsim. Biz ona space yaradırıq ki, gəlsin, eləsin. Konsert vermək istəyir, biz ona şərait yaradırıq. Ya hansısa bir kitabın təqdimatımı deyim, ya bir əl işlərimi deyim, belə incəsənətə aid özünü ifadə eləmək istəyən gənclərə şəhərdə sidi şərait yaradır. Çünki istəmirik insanlar Bakıya qaçsın. Hər kəs özünü burada şərait o qədər zəif idi ki, infrastruktur. İncəsənətlə məşğul olanlar da Gəncədə əsasən biraz underground özü üçün yəni, çox da tanınmır. Yəni, biz sidi onları tanıdaq. Burada məsəl üçün teatrlar istəyir, keçirək ki, olub da burada bir neçə teatr burada əsası qoyuldu, DAO və s. Elmin Bədəlovun təşəbbüsü ilə burada. Yəni, məqsədimiz budur ki, belə deyək, regionda bir incəsənət mərkəzi yaransın. Biz tipdə bunu hərəmiz bir yerdə işləyirdik, biraz maliyyə məsələsini çox rahatlıqla eləyə bilirdik, mən bir yerdə işləyirdim falan filan. Ondan sonra gördük ki, tək bizim artıq büdcəmiz yetmir. Bu şeyə, bu kirayədir və s. Biz keçdik, bizə biraz böyük yer lazım oldu, gəldik bura. Ondan sonra dedik ki, ya bu işləri maliyyələşdirmək üçün heç olmasa bir kafemiz olsun. Bu kafe öz-özünü dolandırsın, bu xeyriyyə işləri, yarmarkalar keçirmək məsəl üçün. Musa, mənə izah edə bilərsiniz, Art Garden-a nələr daxildir? Yəni, bura təkcə kafe deyil və təkcə də sizin bu sərgi məkanı deyil. Daha nələr daxildir? Bəli, ümumi məkanımızın adı Art Garden adlanır. Art Garden içərisində kafe olaraq Xoyski kafe var.
Emalatxana olarak IQ Emalatxana fəaliyyət göstərir. Həmçinin bizim tatu otağımız var. Orada Turxan bəy bizim şəhərin ən yaxşılarından biridir. Onun rəsm dərsi keçmir. Rəsm otağımız var kafenin içərisində. Bir otaq onun üçün ayırmışıq. Böyük bir zalımız var hazırda danışdığımız məkan. Burada teatr, rəsm sərgisi, musiqi və s. tədbirləri görürük və s. Həftədə bir dəfə konversiyon klublar keçirilir. İngilisində. Aha, İngilisində. Əvvəl Rusiyində də olurdu, arasa bir pandemiyadan qalaq. İndi məsəsən İngilisində davam edir. Bir ki, müəllimimiz var, biri Gəncədə yaşayır, biri Gəncədə yaşayır, oradan da gəlir. Biz ona da məsəl üçün yer gəlmə kömək edirik ki, heç olmasa müəyyən xərcləri çıxsın. Amma yəni, məqsəd belə sosial və yaxud təhsil yönümünləyən aktivizlərin davamlı şəkildə olması. İsmail, istəyədimizə danışırsınız, IQ, Emalatxana nədir, nə qədər işçisi var, nə işlə məşğulsunuz? Bu məkanda ümumiyyətcə nələr düzəlibsə, hamısını Emalatxanada hazırlamışıq. İstər masalar olsun, oturacaqlar olsun, müəyyən divarda olan dekor əşyalardır. Yəni, hamısını Emalatxanada könüllülərlə bir yerdə hazırlamışıq. Ümumiyyətcə, mən onu da qeyd edeyim ki, bu məkanda 50-dən çox, hətta bəlkə də 100 nəfər deyərdim ki, könüllü iştirak edib bu məkanın qurulmasında. Çox həvəslə, ürəklə, sağ olsunlar, onlara da təşəkkür edirəm. Neçənci ildə quruldu mədə Qardan və nə vaxt bu daha böyük məkana keçdi? 2019-dan avqustu. 2019-dan keçdi bura, avqustunda təmir işləri başladı. Sentyabrın, deyəsən, 8-i ya 17-si arası artıq burada açılış olur fəaliyyət. Onlar hələ bir nömrəli məktəbin qabağındaydı. Çünki yerimiz bir az balaca olduğu üçün biz tədbirləri eləyə bilmirdik. Məsəl üçün tədbirlərimizdə çox adamlar gəlirdi və onlar ayaq üstə qalırdı. Yəni o əyləşmək üçün bir yerləri yox idi. Yəni belə deyək də çox balaca idi məkan. Ona görə düşündük ki, bizə daha böyük bir məkan lazımdır və gəldik bu məkanı tapdıq. Biraz qonşu problemi də olacaq, məhələ belə bir bitişi idi, bizdə nəsə bir tədbir olanda, çıxış olanda bu amillər biraz da bizə təsir elədi. Yəni, keçdik bura. İsmail, yəni, o düzdür, o vurğuladı ki, burada bütün stol, yavaş-yavaş qabları da keçirik. Yəni, biz bura eləyəndə də belə dolayı olan İsmailə belə danışdıq, yəni, sən stolu düzəldəcəksən, mən də üstündə oluram, müştəricim dedin, bir şey. Təqribə elə bir şey oldu. Mənə maraqlıdır, sizin müştəriləriniz kimdir və yaş ortalaması necədir? Mədə, kimdir art qardına gələnlər? Bizim müştərimiz belə deyək də, belə yekli formada onu deyə bilərəm ki, bizim müştərimiz şəhərdə müəyyən az da olsa müəyyən səviyyədə estetik zövq olan insanlar. Yəni, bu yaşa baxmır. Gənclər də gəlir, yaşlılar da gəlir. Yəni, müəyyən peşə sahibləri də gəlir, işçilər, hökumət işçiləri və s. Yəni, insanlar, biz gördük ki, insanlar bunun acıdır. Yəni, acıdır insanlar bunun üçün belə şeylər. Belə şeylərində əslində bu çox sadə bir şeydir. Vintaj üsullu içərini dizayn eləmişik. İnsanlar çox örgəşib, gözü yorulub biraz parlaq yerlər, çox boyalı, maskalı, belə bir şey. Bizdə biraz köhnə əşyalar və s. bunlardan istədik dizayn təşkil edək. Bizim insanlarda bu biraz şey təsirat bağışlayır ki, insanlar bəzən köhnə ilə çirkinini ayıra bilmir. Bir şey köhnə isə elə bilə çirkinidir. Amma elə deyil. Yəni, ona mütəmadi qulluq olunursa, biraz örgəşi ümumiyyətlə gəncədə insanlar hər yerdə qapırın gül görməyə. Bizdə də hər şey biraz təbiidir. Ona görə də biraz vəhşi gəlir müəyyən şeylər insanlara. Bax, bu fərqli yanaşmalardan danışdıq. Yəni, Gəncə üçün yeni bir şey idi bura. Yeni bir konsept idi, mən başa düşdüm. Və bunun bənzəri yox idi. Cəmiyyət olaraq, yəni, gəlin anlaşaq ki, daha da konservativləşir cəmiyyət ki, regionlara ilərlədikcə. Necə qarşıladılar sizi və sizə qarşı necə münasibət necə olur?
yeni vaxtlarda, açılan vaxtlarda biraz insanlara qəribə gəlirdi. Amma indi yəni o şey yoxdur da, elə düşünmürlər məsəl üçün əvvəlki kimi. İndi daha rahatdılar məsəl üçün. Biz təzə gələn vaxtı hamımız şortikdə işləyirdik burada, maykada falan. Küçüyə çıxanda hamı qəribə baxırdı ki, bu insanlar kimdilər də, neyinlər bunlar burada. Bax, keçdikcə belə-belə. Sonra növbəti yayda baxdıq ki, qonşuda daylaylar falan şortikdə küçüyə çıxırlar. Sevindik ki, anla qəşəkdə biz demək ki, nəyisə dəyişə bilmişik artıq şəhərdə. Və bizə çox xoş oldu bu. Bəs dövlət orqanlarının, məsələn, daha rəsmi orqanlarının münasibəti sizə necədir? O normaldır, yaxşıdır əslində. Gəliblər, məsəl üçün, baxıblar, aşağı emalatxananı göstərmişik, gördüyümüz işlər və s. Ki, yəni, bunu bizim öz gücümüzdə, belə deyək, el arası, öz xodumuza bunları elədiyimizi görüb, daha istimin asibət bəstiklər, deyiblər ki, yaxşıdır. Hətta şəhərin mərkəzində, məsəl üçün, əl işləri açmaq istəsəz, biz sizə dəstək olaraq, kömək edərik. Məkan ümumi rahat olduğu üçün insanlar həqiqətən biraz qəribsiyir. Çünki şəhərdə, bəlkə də ölkədə belə bir miks bir yer olmadığı üçün qəribə qarşılayırlar. Ancaq bura gəldikdən sonra biz onlara öz fəaliyyətimiz haqqında danışdıqdan sonra artıq bizi anlamaya çalışırlar. Bizim də, məsələn, yeni bir qonağımız gəldikdə istər dövlət orqanından olsun, istər müştəri, qonaq və s. olduqda hamıya olduğu kimi onlara da öz məkanımızı göstərdik, hər bir yerini, öz fəaliyyətimiz haqqında məlumat veririk və s. Onlara da belə bizim nə iş gördüyümüz aydın olur. Belə bizim Artqardın layihəsi, ilin layihəsi seçilmişdi 2018-ci ildə. İcra Hakimiyyət tərəfindən, Gəncə Şəhər İcra Hakimiyyət tərəfindən verilmişdi. Belə də biz çalışırıq hər kəsdən yaxşı münasibət saxlayaq. Mən istəyərdim maliyyədən danışasınız. Artqardın necə mövcuddur və necə də sağ qalmağa necə davam edir? Bizim köhnə məkanımızda, bir növrəli məktəbin yanında. O zaman olduğu kimi, indi də olduğu kimi də hər bir şeyi özümüz və könüllərlə birlikdə elədik. Çünki maddi durum o səviyyədə deyildi. Biz həm istəyirik, həm də məcbur olaraq çalışırdıq ki, hər şeyi özümüz eləyək ki, maddi tərəfdən çox xərcimiz olmasın. İlk vaxtlar biz belə baxanda, yəni, çox xərcimiz olurdu, normal idi, yəni, çünki biz incəsənət məkanı kimi açmışdıq. Ondan sonra artıq yavaş-yavaş kafe fəaliyyət göstərməyə başladı. Təzə vaxtları müəyyən sıxıntılarımız oldu, ancaq Hoyski kafe tam fəaliyyət göstərdikdən sonra bizim qazandığımız gəlirlərlə bütün demək olar, əkslər şeyləri hamısını öz maliyyəmiz hesabına görməyə başladıq. Mənim mən istəyərdim, Bəbru, salıqam sizə. Mənə çox maraqlıdır. Məsələn, 2 il yarım əvvəl yaranmış Artqardın və indiki Artqardın. Nələr dəyişdi sizcə? Münasibət olaraq da və sizin özünüz olaraq da. Nələr dəyişdi? Nə öyrətdi sizə və yaxud da siz kiməsə nəsə öyrətdiniz bu dövrdə? Belə deyim də, mən sırf kafe menedjeri kimi desəm, mən məsəl üçün bu işə başlayanda işin sadəcə bar, barista, məsəl üçün o kofedir, mən yəmək deməyən kafedirlərdir, şirniyyat alırlıq kənardan, düzürdü, yol servisini izləyirik. Biraz keçədən sonra məndə artıq, belə deyim, mətbəxə təvəz verəndir. Balaca bir yerimiz var idi və orada artıq baxırdım, məsəl üçün, YouTube-dan və s. Google-dan reseptlər öyrənməyə çalışırdım, fərqli şeylər alırdım, yoxluyurdum. Hələ satmırdıq bunları. Yəni, hamısı sonrasında yoxluyur kimi şeylər öyrənməyə. Əslində, istəmişəm, keçən ildən istəmişəm, gedim oxuyum, aşbazı oxumaq istəmişəm, amma maliyyə səbəblərinə görə yenə də qaldıq belə, başqa özüm üçün baxırıq belə. YouTube-dan və s. Bizdən
belə deyim də, nələr dəyişdi? Mən bu işdə biraz yavaş-yavaş peşəkarlaşmağa başladım. Məsəl üçün, kollektivlə işləmək, kollektivi idarə eləmək. Ondan sonra müəyyən ixtisasda, barista, məsəl üçün, yetişdirmək. Bizdən işləyən dostlarımız var idi, hansı ki burada öyrənir. Məsəl üçün, biri Bakının çox adlı sanlı yerində, məsəl üçün, Kodoshopunu barista. Biri Türkiyədədir. Yəni, daha da çox olacaq. Gələcəkdə istəyirik biraz içəri, biraz böyüyəndən sonra barista kursları falan açıb. Şəhərdə bu ürədə o kofi mədəniyyətini təbliğatı ilə məşğul olmaq də belə bir şey. Sizdən sonra yaranan başqa belə sizə bənzər yerlər varmı? Dəstəkləyirsiniz? Əlbəttə ki, biz açıq rəqabətə varız. Biz zaten özümüz də buna təşəbbüs də göstəririk, dəstək də oluruq. Bəzi yerlər var, adını çəkmək lazımdırsa. Çaşqan antikafe var, onlarla biz dostcasına münasibət göstəririk. Lazım olduqda biz öz qonaqlarımızı oraya yönləndiririk. Kitab qurdu var, yeni fəaliyyətə başlayıb ki, onlar da bizim dostlarımızdır. Kitab oxu var. Kitab oxu var. Başqa, yəni kimlər belə bir yer açırsa, biz onlara daim dəstək oluruq. Öz kafemizdə onları reklam edirik və s. Yəni, lazımdır şəhərdə belə yerlərin açılması və insanların dəyişməsi dəlif olaraq. Sizcə, bir sual verməsin, sizcə niyə lazımdır belə yerlərin mövcudur? Bizcə lazımdır, çünki insanlar deyir ki, şəhər inkişaf eləmir, amma heç kəsdə bir dəli adım atmır da inkişafı üçün. Amma deyirlər ki, şəhər inkişaf eləmir. Məncə, insanların özündə olmalıdır ki, o adımı atsınlar ki, arxası gəlsin. Biz elədik, kimlər də edirsə, Musanın dediyi kimi biz dəstəyik, əlimizdən nə kömək gəlirsə göstərəcək. Yəni ki, nə qədər ki, məsəl üçün biz kafe olaraq, hələ ki, belə deyək, bu formatı təki, İsmail təki, başqa bir alternativ yoxdur. Ona görə də bu, biz işləyəcəyik, çıxartdığımız nəticənə qanun olacaq. Amma başqaları olsa, biz artıq rəqabətə girəcəyik, biz daha yaxşı eləməyə çalışacaq. Belə-belə, bu bizim də ömrümüzə inkişafa gətirib çıxaracaq. Bəs daha geniş baxsaq, niyə regionlarda, mənim üçün şəxsən maraqlıdır, niyə regionlarda belə məkanların olması vacibdir? Çünki biz hamıza hazırlaşıq vacibdir, amma sizcə niyə vacibdir? Niyə vacib deyəndə, yəni belə sual verir, niyə hamı gedib Bakıya yığılmalı? Bu sualın cavabının altında hansı mahiyyət yatırsa, bunun da altında eyni mahiyyət yatır. Yəni, dünyanın başqa ölkələrində də sırf paytaxtdan kənar böyük şəhərlər var. Orada da kultura inkişaf edir, götürək Gürcistanı, ondan sonra Türkiyənin özünü. Yəni, burada da Gəncə də yəni elə belə yer deyil, Gəncənin çox güclü potensialı var. Yaxın zamanlarda bizim əl işləri, yarmarkamız açılacaq. Və şəhərdə təxminən biz bildiyimiz qədər, məsəl üçün, 2 günlük, 3 günlük yarmarkalar təşkilləmişik, əl işləri yarmarkası. Ona görə bilirik ki, ən azı 40-50 nəfər əl işindən məşğul olan insanlar var. Və biz bu insanların əl işlərini öz yarmarkamızda satmaq istəyirik. Yəni, özləri satsın, qoysunlar orada əl işlərini satılsın və gəlib pullarını götürsün. Şəhərdə onların çıxacağı bazar yoxdur. Hə. Həqiqətən Gəncədə biz o bazarı yaratmaq istəyirik onlar üçün ki, gəlib öz işlərinə dəyər versinlər, satsınlar. Hansısa bir dükana aparırlar, məsəl üçün, öz işlərini təqdim edirlər. Dükan sahibləri deyir ki, məsəl üçün, satılsa, yarısı mənim, yarısı sənindir. Çox yuxarı faiz olurlar. O da baxır ki, həqiqətən əl işinin dəyəri yüksəkdir, nəyə görə onun üstündə zəhmət var. Adi bir, məsəl üçün, üzüyü cəyib zavod istehsalı olan hansısa bir, belə deyək də, dəzgahdan çıxan bir şeyi almaq, bir də var ki, onun üstündə işləmək əziyyətindən, o daha dəyərli olur və qiymətli olur. Mən inanmırdım şəhərdə, belə deyək də, bu əl işlərinə dəyər verən insanlar olar. Əslində, son vaxtda görürəm ki, həqiqətən maraq var, dəyər verirlər. Sadəcə o insanları biz üzə çıxartmalıyıq, o işlərlə məşğul olan adamları və görsətməliyik ki, şəhərdə həqiqətən çox qabiliyyətli
çox güclü sənətkarlar var. Yaş fərqi yoxdur, az yaşlı da ola bilər, yaşı çox da ola bilər. Məsəl üçün, bizim köhnə sərgimizdə bir qadın var idi, yəqin ki, yadınıza gələr. Böyük bir portret hazırlamışdı və orada şəkillə deyildi, balaca taxtalarla evlər idi, sonra meşəni falan belə qəribə bir şeylərlə düzəltmişdi də, çox maraqlı idi. 50-dən çox olar da o qadının yaşı, səhv eləməmsə, hə. Yəni, şəhərdə həqiqətən çoxdur, əli şəhərdən maşıqdır. Həmin o fayn dediyi yanı arkada yanıma düşdü. Belə bir epizod oldu, çox maraqlı mənim üçün. Gətirib kimsə işini qoymuşdu. Baxırdıq ki, baxanda bilsən ki, ən azı bunun üstündə bir həftəlik iş gedibdir. Biz dedik ki, yaşlı qadın idi. Dedik, xala buna neçədir bu? Dedim, nə bilim neçədir, neçə olardı. Biz də başa düşdük ki, insanlar öz verdiyi, gördüyü işin, əməyin o qiymətini bilmirlər. İnsanlar orada başladı öz əməklərinə qiymət qoymaq, mexanizmi inkişaf eləmək üçün. Aa, mən bunu eləmişəmsə, mən belə deyim də, yəni bu şey deyil. Ucuz bir şey deyil, burada əmək var, bunun bir qiyməti var. Dedik heç nə, yəni bunun qiymətini bu qoyub, belə olsun, bax də indi, sən bunun nə material xərcləyibsən, sənin əməyin var, orası, burası. Plus, bu konseptual bir şeydirsə, bunun verdiyi bir mesaj var, ya sülhə dair və s. bir şey, buna bir müəyyən bir qiymət qoymalı. Ondan sonra biz bu da şəhərə raket düşən ərəfələrdə də xeyriyyə yarmarkası eləmişdik, bu evi dağılanlar və s. Orada da bir dənə bir qardaş gəldi, çox qəşə əliş hazırlayıb, lambuçqanın içində kötüydü, kötüyün içində balta vurulub, odunda, yəni lambuçqanın içində bir hekayə var. Baxıram ki, 2 manat qoyub qiymətini. Deyirəm, niyə? Deyir, bu şey xeyriyyədir. Deyirəm, bunu evi uçanlar almayacaq, bunu kimsə alacaq, o pul gedəcək, onlara yardım olacaq. Durdu, fikirləşdik, hə, məsəl üçün bunu görədik. Ondan sonra yenə, bu kimi şeylər çox oldu. İnsanlar öz əməyinə artıq dəyər verməyə başlayır. Mən belə görəm, yəni siz yerinizdə saymırsınız da, daha yeni işlər görməyə həvəslisiniz. Gələcək planlarınız nədir? Da bunu utopik də deyə bilərsiniz və yaxud da daha inanılır da deyə bilərsiniz. Nədir, nə istəyirsiniz eləmək? Gələcəklə bağlı planlarımız, belə deyək, indiyənə kimi məkanda, məsəl üçün, çəkilən müəyyən xərclərimiz və s. buna görə girdiyimiz borcları azaltmaq. Əsas olaraq, yüngülləşək, yüngülləşək. Bu hazırdır ki, bu zalı düzəldib, burada sofar tipli müəyyən akustik konsertlər eləmək istəyirik, vaxtlaşırıq. Ondan sonra öz mətbəximizdə, yəni mətbəximizdə çıxan çeşidlərdir, yeməklərdir, bunların keyfiyyətidir, çeşididir və s. bunları daha peşəkar səviyyəyə çatdırmaq. Bu, yəni, bunun üstündə işləmək, öz üstündə işləmək. Yəni, bunu eləmək. Əlavə olaraq mən də deyim, biz barımız hal-hazırda müəyyən qədər yer var. Gələcəkdə fikirləşirik, onu daha da böyük edə bilərik. Çeşidləri artıra bilərik. Pizzamız fəaliyyətə başlayıb dadıq. Eyni zamanda biz istəyirik ki, öz şirniyyat və s. bu kimi şeyləri də özümüz pişirək, özümüz satışını təşkil edək. Zalımızda köhnə vaxtı pandemiyadan əvvəl müəyyən rəsim və musiqi dərsləri olmuşdu. Onları bərpa eləmək istəyirik və eyni zamanda genişləndirmək istəyirik. Və s. Yarmarka hissəsində İsmail. Hə, yarmarka hissəsini bayaq vurguladım ki, olacaq əlişləri şəhərdə nə qədər o əlişinlə məşğul olan insanlar gətirib satacaqlar öz işlərini. Maraqlı bir layihəmiz də var, bu motosiklə bağlı. Biz bir icma, mən əslində belə deyim, bir icma yaratmışam. Onu daha da böyütmək və inkişaf elətdirmək istəyirəm. Hansı ki, mədəni şəkildə motosiklı təbliğ eləmək istəyirik və bizim gələcək planlarımızda var ki, motosiklarla əl işlərini götürüb ölkə turuna çıxmaq. Məsəl üçün, hər bölgələrimizdə o əl işlərini həm satmaq, həm gəzmək kimi belə bir layihəmiz var. Bir dənə də motosiklla bir şey var, o qalsın, sürpriz olsun, onu indi açıqlamayaq. Sırf incəsənət, Azərbaycan incəsənətlə bağlı, bax,
hər birinizin arzusunu bilmək istəyərdim. Nə arzu eləyərdiniz bu məsələlə bağlı? Mən arzu eləyərdim ki, buradan çıxan gənclər, hansı ki, incəsənətlə məşğul olan, onları yüksəklərdən eşidək səslərini. Mən çox istəyərəm, əsasən. Həqiqətən kəşf olunmamış. Bilet tapa bilməyərsən, hökmək. Bəli, bəli. Həqiqətən var o insanlar. Onlar tanınmalıdır, mən belə düşünürəm. Bizi, hətta ölkəmizi belə layiqincə təmsil edə bilərlər. Bu, bir nəfər var idi, bura gəlirdi. Həmişə tam olaraq ad yadımdan çıxıb, üzü yadımdadır. O səs Azərbaycandan çıxıb məsəl üçün. Bizim conversation arada iştirak edirdi. Unutmuşam hazırda adını. Ölkə incəsənəti barədə onu deyə bilərəm ki, biraz, nə bilim, lazımsız artıq yüklər var, biraz o qum torbalar var. Onu biraz atsa daha yüngülləşər, daha biraz yuxarı qalxa bilər. Çünki çox şey, yüklərin üstünə dəxilsiz. Belə deyim də, yəni, məsəl üçün, maddi sıxıntılara görə tutaq ki mən baxıram televizora. Əslində televizora baxan deyil mən televizora baxan deyil. Burası arada görürəm mən seriallar falan. O seriallarda mən elə üzlər, elə aktyorlar görürəm ki deyirəm bunun belə deyim də yəni oturub teatr eləyən vaxtıdır. Yəni daha ağır işlər görən vaxtıdır. Heç nə bu da nəsə bir elin yıxılır, fonda ha səsi gəlir. Çox belə biraz istəyirəm ki, bu kinodur, serialdır, bu tip şeylərdə biraz inkişaf istəyirəm, görəm yəni. Ona da money, must be funny. Bu qədər. Bugün biz Gəncədə fəaliyyət göstərən Art Garden-ın qonağı idik. Təşəkkür edirəm söhbətə görə.